Salam hörmətli tamaşaçılar. Çox gözəl bir sual gəlib. Onun üzərində az çox fikirləşməyə dəyər. Tövbə məsələsi. Maşallah, bu tövbə haqqında insanlar bar-bar baxılır. Hamı öz bildiyindən danışdığını zənn edir. Amma tövbə, İslamda əsr tövbə nədir? Yəni, bizə Quran-ı Kerimin göstərdiyi tövbə nədir? Allah-u Teala hansı bir tövbəni qəbul edir? Bu haqda sizə bir qısa məlumat verim. Ümumiyyətlə, tövbə, bunu belə bir açsaq bu tövbə mövzusunu, bu o deməkdir ki, insanın Allah-u Teala'ya qarşı verdiyi bir söz və bir daha eləməyəcəyinə dair bir and içmə, bir yalvarış, bir yaxarışdır. Yəni, tövbə, məsələn, insan öz ailəsinə, öz atasına da bildirə bilər ki, mən tövbə edirəm, daha siqara çəkməyəcəm. Anasına deyə bilər ki, ana, bir daha məktəbdən qaçmayacağım. Yoldaşına deyə bilər ki, bir daha araq içməyəcəm. Tövbə elədim. Amma Allaha qarşı olan tövbə başqa bir şeydir. Baxın, bizim insanlar tövbəyə haçan başlayırlar? 60 yaşdan sonra, 70 yaşdan sonra insan gənclik, o gəncliyin o altın çağı deyirlər, qızıl dövründə min cür hoqqadan çıxır, hər şey eləyir. Artıq 60-70 yaşa çatanda artıq o köhnənin o gücü onda qalmayıb. Heç bir şey eləyə bilmir, mümkün deyil bu. Belə deyək də, lova deyək də, bataryası qutarır. Bu bataryası qutarandan sonra insan deyir ki, hə, mən daha tövbə elədim. Yox, o tövbə deyil artıq, o məcburi pensiyaya çıxmadır. Buna deyirlər, məcburiyyətdən pensiyaya çıxmaq. Artıq insan 65 yaşı gələndə, indi deyəsən, qaldırıb 65 yaşı. Necə dövlət onu pensiyaya çıxarırsa, o da məcburiyyətdən pensiyaya çıxır. Belə tövbələr qəbul olunmur. Nisa surəsinin 18-ci ayətində çox gözəl bir kəlmə var. Deyib ki, tövbə gəldiyi zaman, yəni iş artıq işdən keçdiyi zaman, tövbə qəbul olunmur. Yəni, bizim bütün məsələlərimiz, verdiyi məsələlər deyib, əvvəllər günahlar işləyirlər, indi də ölüm gəlincə tövbə eləmək istəyirlər. Yəni, əcəl nədir? Əcəl ölümün o an sənə çatdığı vaxt deyil. Əcəl o zamana qədər gələn bir prosesdir. Yəni, artıq sən bilirsən ki, 60 yaş, 70 yaş artıq can gedib, güc-qüvvət gedib, o Koroğun gözəl bir misal şey var orada, Körbu dastanında, 3 yaşından 5 yaşına varanda yenicə açılmış güvə bənzərsən, o uzatmaq istəmirəm. 50-sində qəddin beylim bükülər, 60-ında gözlərini qubar düşər, elə ki, gəldim 100 yaşına, dağ başında kola bənzərsən. İnsan artıq o mərhələyə çatdığı zaman əlini açıb Allah Taalaya, onun tövbəsi tövbə deyib, yəni o qəbul olacağını heç zənn eləməyin. Sizin tövbələriniz gəncliyinizin qızıl çağında, əliniz, qolunuz tutduğu zaman, əliniz güc-qüvvət olduğu zaman, ayaqlarınızda taqət olduğu zaman elədiyiniz tövbələrdir. Yoxsa 60 yaşda siz tövbə edəcəyinizi, yəni bunu da qəbul edəcək əsva inanmayın, sizə bunu deyənlər yalan danışır. Çalışın, pis işlərə qurşanmamışdan qabaq gəncliyinizi və orta yaş dövrünüzü dəyərləndirin. Yəni, mən çox danışmaq istəyirəm, uzun mövzudur, yəni bir çoxlar kimi lağlaq eləmək istəmirəm. Nisa surəsinin 18-ci ayəti, Qadınlar surəsi, Mədinədə inmiş, dövründə inmiş bir surədir. Burada bircə bunu oxuduğunuz zaman, dərk edərək oxuduğunuz zaman başa düşəcəksiniz ki, tövbə nədir? Çox sağ olun, hələli bu qədər tövbə haqqında gələn mövzuları danışaq.